Bura Azerbaycan'dır. Bakı vaxtıyla saat 20.00. Azerbaycan televiziyasının efirində Astı ve Xəbər izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Xəbərlərin saat 20 buraxılışını təqdim edirik əvvəlcə anonslar. Azərbaycanın yeni reallığı liderlərin iştirakı ilə keçirilən görüşdə prioritet oldu. Avropada, bölgədə sülh və sabitləşmə istəyir. Gənclər Forumunun Yahudi əsilli nümayəndəsi ATV Xəbərdə. Çox xoş gəldin, mən Can Prezidentdən ünsiyyətdə oldum. Sən bugün necə də gözəlsən, Sevgiyə. Cidi kənd ümumi orta məktəbinin həyətindəyik. Sosial şəbəkələrdə rəğbət toplayan müəllim kimdir? İşə götürənlər tapışlı insanlara ehtiyac duymur. Mədəniyyətimiz və bugünümüzlə bağlı bütün məlumatlar beynəlxalq ictimaiyyətə çatdırılır. Gənclər Azərbaycanın gələcəyidir deyəndə nəyi nəzərdə tuturuq? Tarixi abidə yoxsa xarabalıq? Azərbaycan memarlığının ən dəyərli tikililərindən biri hesab edilir. Tarixin yaddaşı daha bir abidəni sizə tanıdacaq. Omikron ştamının yoluxma sayındakı artımın səbəbləri. Üçüncü doza vaksin üçün müraciətlər günbəgün artmaqdadır. Çinli tələbələr qış olimpiya oyunlarında Azərbaycan idmançılarını dəstəkləyir. Pekin qış olimpiya oyunları artıq başlamışdır. Bu atletlər arasında Azərbaycan idmançıları da var. İndi isə təfərrüatı ilə. Azərbaycanın vətən müharibəsindəki tarixi qələbəsi regionda sabitliyin, əməkdaşlığın, davamlı təhlükəsliyin əsas şərtidir. Artıq torpaqlarımızın işğaldan azad olunması regional və qlobal miqyasda Azərbaycana böyük üstünlük qazandırıb və bu hər addımda da hiss olunur. Fevralın 4-də Azərbaycan Prezidenti İlham Əliyevin Fransanın Avropa İttifaqına sədrliyi qismində Prezident Emmanuel Macronun, Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişelin və Ermənistanın Başnaziri Nikol Paşinyanın iştirakı ilə video formatda keçirilən elə o görüş də bunu göstərdi. Bəli, regionda yeni reallıq yaranıb, onun müəllifi isə Azərbaycandır. Mövzunu əməkdaşımız Südabə Cahangirli davam etdirir. Fevralın 4-də Qərbin vasitəçiliyi ilə reallaşdırılan görüş mahiyyət və məzmun etibarilə bundan əvvəlki danışıqların ruhuna uyğun sülh, sabitlik və əməkdaşlıq gündəliyinin davamı idi. Azərbaycan Prezidenti İlham Əliyev hər zaman olduğu kimi Azərbaycan xalqının və dövlətinin prinsipial mövqeyini bir daha səsləndirdi və artıq münaqişə bitdikdən sonra ümumilikdə Cənubi Qafqazda yeni reallıqların yaranmasından sonra növbəti mərhələdə görüləcək addımlarla bağlı çox vacib mesajlarını səsləndirdi. Biz sülh sazişinin imzalanmasına gedən yolda həm humanitar fəsadlarını münaqişənin aradan qaldırmalıyıq, eyni zamanda biz gərginliyin azaldılması üçün etimad mühitini formalaşdırmalıyıq. Delimitasiya, demarkasiya məsələlərinin başa çatdırılması çox vacibdir. Bütün bu sadalanan vacib məqamlarla yanaşı UNESCO-nun missiyası regiona göndərilməsinə dair razılığın da ifadə olunması proseslərin mühüm tərkib hissəsi sayılmalıdır. Çünki ölkəmiz humanitar vəziyyətlə bağlı məsələlərdə, xüsusilə də işğaldan azad olmuş ərazilərin bərpasına dair planlarla əlaqədar hər zaman gələcək əməkdaşlığın vacibliyini ifadə edib. Eyni zamanda mədəni irsə, dini və tarixi abidələrə həssaslıq nümayiş etdirib. Hər zaman humanizm prinsipindən çıxış edən Azərbaycanın üzləşdiyi mina probleminin aradan qaldırılması da tezliklə həllini tapmasını gözləyən məsələlərdəndir. Necə ki, Azərbaycan 2-ci Qarabağ müharibəsini öz ssenari üzrə qələbəyə qədər apardı, indi də bütün bu danışıqlar Azərbaycanın göstərdiyi xətlə keçməyə başladı. Azərbaycanla hesablaşaraq danışıq aparmaq lazımdır. Azərbaycanın ortalığa qoyduğu məsələlər ətrafında bu danışıqları təşkil etmək lazım. Bu həm danışıqların mahiyyətin, həm onun tonun dəyişilməsi də Azərbaycanın qələbəsinin nəticəsidir və düşünülmüş
prinsipial apardığı xarici siyasətin bir nəticəsidir. Charles Michel və Emmanuel Macronun birgə bəyanatında Minsk qrupuna istinadın yer almaması, Dağlıq Qarabağ, münaqişə kimi ifadələri işlədilməməsi, əvəzində regionda gərginliyin azalması və etibarı möhkəmləndirilməsi istiqamətində səylərə dəstək cümləsinin əksini tapması bir daha göstərir ki, münaqişə tarixə qovuşub və bölgə üçün yeni səhifə açılır. Görüş Azərbaycanın müəyyənləşdirdiyi gündəlik əsasında baş tutur. Bəyanatda Minsk qrupunun qeyd edilməməsi bu formatın öz aktuallığını itirməsi kimi qəbul edilməlidir. 44 günlük vətən müharibəsindən sonra keçən bu dövr ən stabil bir dövrdür və bu bir nümunədir ki, necə regionlar arası belə həssas regionların konfliktlərin həllində Cənubi Qafqaz nümunəsi necə istifadə ola bilər və əlbəttə burada aparıcı qüvvə hansı da Azərbaycandır. Məsələ ondadır ki, Azərbaycan az öncə də qeyd etdim ki, Avropa Birliyinin enerji təhlükəsizliyində həm təşəbbüskar, həm icraçı, həm də irəlidəki illər üçün müəyyən təklifləri olan ölkədir və həm də Avropa Birliyi Azərbaycanla münasibətlərin dərinləşməsində yeni sazişin imzalanmasına maraqlıdır. Avropa İttifaqı tərəfindən Zəngəzur dəhlizinin qəbul edilməməsinə dair Ermənistanda səslənən iddiaların da bəyanatda əksini tapmaması bu fikirlərin əsassız olduğunu göstərdi. Əksinə, dəmir və avtomobil yolu ilə nəqliyyat dəhlizinin açılması iki ölkə arasında iqtisadi əməkdaşlığın əsasını yaradar ki, bu da inamsızlık maniyələrinin aradan qaldırılmasında yardımcı olar. Tərəflər arasında iqtisadi əsaslarla münasibətlərin qurulmasının ilkin bazisini formalaşdırıb. Gələcəkdə isə təbii ki, iqtisadi sahədə olan dinamiklik və stimullaşdırıcı tədbirlər həyata keçirildikdən sonra digər siyasi sahədə yaxınlaşmalar da həyata keçirilə bilər və bununla da bölgədəki siyasi problemlərin həlli istiqamətində önəmli addımlar atılmış olar. Post-münaqişə dövründə mövcud problemlərin həlli, etimad və sülhün yaranması üçün Azərbaycan davamlı olaraq siyasi iradə və qətiyyət göstərir. Amma Ermənistan da eyni mövqədən çıxış etməli və müvafiq qərarların qəbulunda konkret addımların atılmasında qətiyyətli olmalıdır. Yəni istək və hədəflər sözdə deyil, əməldə olmalıdır. Südabə Cahangirli, Heydar Rəsulzadə, Urfan Əliyev, ASTV Xəbər. Azərbaycan həm də Avropanın enerji xəritəsini yenidən yazır. Cənub qaz dəhlizinin fəaliyyəti məsələ bunu deməyə əsas verir. Bakıda 8-ci dəfə toplaşan məhz o Cənub qaz dəhlizi məşvirə şurasının üzvləri də Azərbaycanın təşəbbüskarı və müəllifi olduğu bu layihənin Avropanın enerji təhlükəsinə fundamental töhfələr verəcəyini yekdilliklə bəyan etdilər. Bu həm də dünyada enerji resurslarına artan tələbat fonunda Azərbaycanın imkanlarına, onun beynəlxalq proseslərə təsir gücünə verilən bir əhəmiyyət idi. Növbəti reportajımız elə bu barədədir. Bugün beynəlxalq aləmdə baş verən dəyişikliklər, super güclər arasında maraq savaşları enerji faktoruna ən ciddi təsir vasitəsi kimi ön sıralara keçirir. Odur ki, planetin bir çox qaynar nöqtəsində cərəyən edən münaqişələrin iştirakçısı olan ölkələr geopolitik məqsədlərini məhz enerji üzərindən reallaşdırmağa çalışırlar. Tanınmış ekspertlərin səsləndirdikləri müasir dünyanın siyasi mənzərəsi hərbi bloklara mənsubiyyətlə yox, enerji ehtiyatlarına malik olub-olmamaqla müəyyən edilir tezisi aktuallığını indi də saxlayır. Lakin digərlərindən fərqli olaraq Azərbaycan enerji layihələrinə dostluq və əməkdaşlığa çağırış prizmasından baxır. Enerji marşrutlarının diversifikasiyasına nail olmaqla bütün iştirakçı ölkələrin maraqlarını təmin etməyə çalışır. Həmçinin Cənub qaz dəhlizi Bolqarıstan və Cənub Şərqi Avropa Avropa üçün xüsusi əhəmiyyət kəsb etməsi danılmaz faktlardandır. Cənub qaz dəhlizi məşvərət şurası çərçivəsində nazirlərin 8-ci toplantısında iştirak edən Bulqarıstanın energetika naziri Aleksandr Nikolov bildirib ki, cari ilin iyul ayının birindən sonra əlaqələrin daha da güclənməsi üçün Azərbaycan təbii qazının Yunanistan üzərindən Bulqarıstana nəql ediləcəyi gözlənilir. For the last years, Azerbaijan and Bulgaria have been in quite good relationship. Son illər Azərbaycan-Bolqarıstan arasında əlaqələr uğurla inkişaf edir. Enerji təminatının təhlükəsizliyi baxımından Azərbaycan, Bolqarıstan üçün ən uğurlu tərəfdaşdır. Əlaqələrin daha da möhkəmlənməsi üçün bu il iyulun 1-dən etibarən Azərbaycandan Bolqarıstana təbii qazın nəqlini gözləyirik. Bakıda keçirdiyimiz görüşlərdə də qeyd etdik ki, Bolqarıstan istənilən enerji layihələrinə hazırdır. Azərbaycan da etibarlı tərəfdaş olaraq nəinki qaz təchizatı, həmçinin qaz bazarının inkişafında da mühüm rol oynayır.
Son illərdə regionun əhəmiyyətli neft-qaz ixracatçısına çevrilən Azərbaycan, Avropa və bütövlükdə dünyanın enerji xəritəsini zənginləşdirir. Müstəqil iqtisadi siyasət yeridərək qlobal enerji və nəqliyyat layihələrinə imza atır, bu layihələrin əsas təşəbbüskarı və fəal iştirakçısı statusunu şərəflə daşıyır. Odur ki, Cənub qaz dəhlizinə gəldikdə isə artıq reallaşan layihənin strateji mahiyyətini tam təsəvvür etmək üçün bəzi göstəricilərə nəzər salaq. Kəmərin uzunluğu 3500 kilometrdir. Layihə 7 ölkəni birləşdirir. Boru xətti hündürlüyü 2500 metr olan dağlardan, 100 kilometrdən artıq hissəsi isə Adriatik dənizinin dibindən keçir. Layihənin ilkin dəyəri 44,6 milyard dolları idi. Lakin səmərəli idarəçilik və düzgün planlaşdırma nəticəsində layihənin dəyəri 33 milyard dollara enib. Nəhəng neft-qaz ehtiyatları və bərpa olunan enerji potensialına malik Azərbaycan kimi ölkə olaraq, sözsüz ki, biz öz məsuliyyətimizi başa düşürük. Sizə deyə bilərəm ki, biz daha yaxşı imkanlar yaratmaq üçün gələcəkdə də məsuliyyətli şəkildə davranacağıq. Bundan əlavə, həmçinin demək istərdim ki, bizim birgə yürütdüyümüz enerji siyasəti, enerji şaxələndirilməsi və enerji təhlükəsizliyi məsələlərinin də hüdudlarını aşır. Çünki bu, ölkələr arasında yeni bağlantılar yaradır və əlaqələrin inkişafına kömək edir. Şübhəsiz, Cənub qaz dəhlizi Azərbaycana öz iqtisadiyyatını şaxələndirməyə kömək edən enerji strategiyasının əsas elementlərindən biridir. Bu nəhəng layihə ilə ölkəmiz dünyanın nüfuzlu qaz ixracatçılarından birinə çevrilir. Gələcəkdə boru kəmərləri sisteminin nəql etmə gücünün ildə 31 milyard kubmetrə qədər artırılması gözlənilir. Cənub qaz dəhlizi bu dəhlizin iştirakçısı olan ölkələrə, o ölkələrin əhalisinə böyük töhfədir. Bu, çox böyük və nəhəng layihədir. Həmçinin layihə Montenegro üçün də vacibdir. Artıq biz bundan sonra baş verəcək proseslərin müzakirəsinə fokuslanmalıyıq. Azərbaycan bizim üçün də vacib tərəfdaşdır. Rəsmi Bakı hazırda beynəlxalq tərəfdaşlarla fəal şəkildə Xəzər dənizinin Azərbaycan sektorundakı yeni qaz yataqları üzərində işləyir. Əlbəttə, bütün bunlar inkişaf, sabitlik deməkdir. Bölgə dövlətləri və Avropa arasında əməkdaşlığa yeni perspektivlər açır. Azərbaycan prezidentinin qətiyyətli siyasəti nəticəsində gerçəkliyə çevrilən Cənub qaz dəhlizi isə bu proseslərin mərkəzində dayanır. Hesablamalara görə Azərbaycanın qaz ehtiyatlarının həcmi təqribən 2,6 trilyon kubmetrə bərabərdir. 2021-ci ildə TAP kəməri ilə Avropaya 8,1 milyard kubmetr qaz nəql edilib. Bu qazın 6,8 milyard kubmetri İtaliyaya, 1,2 milyard kubmetri Yunanistan və Bolqarstana ixrac edilib. 2022-ci ildə Avropaya 9 milyard kubmetr, 2023-cü ildə isə 11 milyard kubmetr qaz ixrac ediləcək. Bundan başqa Azərbaycan 2021-ci ildə imzalanmış sazişə əsasən Türkmənistan qazını İran ərazisi vasitəsilə almağa başlayır. Bu isə Avropaya qaz nəqlinin indikindən nəzərə çarpacaq dərəcədə artması və Avropanın qaz diversifikasiyasına müsbət töhfə deməkdir. Burada bir məqamda nəzərə almaq lazımdır ki, Azərbaycanın bu proyektləri təkcə bizim qaz ehtiyatlarımızı nəzərə almadı. Bu, hətta Türkmənistanın, İranın qaz ehtiyatlarını da nəzərə alsaq, biz görə bilərik ki, gələcəkdə Azərbaycan Avropa üçün nə boyda qaz xabına çevrilə bilər. Bu kimi layihələr həyata keçirilərkən maraqların üst-üstə düşməsi vacib elementdir. Azərbaycan bölgə dövlətləri ilə Avropa İttifaqına üzv ölkələr arasında maraq balansı yaradan həlledici faktordur. Cənub qaz dəhlizi isə iştirakçı ölkələr arasında körpülər yaradır və daha böyük anlaşmalara yol açır. Vəfa Ağabalayeva, Elşad Heydərov, Astavi Xəbər. Və bu arada qeyd eləyək ki, dünya bazarında Azərbaycan neftinin qiyməti rekord həddə 100 dollara yaxınlaşıb. Azerlight markalı neftin bir barelinin qiyməti 4,23 dollar artaraq 99,3 dollar təşkil edib və həftə ərzində Azərbaycan neftinin qiyməti 5,1 dollar və ya 5,4% artıb. Qeyd eləyək ki, bu ilki dövlət büdcəsində bir barel neftin orta qiyməti 50 dollar götürülüb.
Prezident İlham Əliyevin neft strategiyası nəinki Azərbaycanın, bütövlükdə regionun enerji təhlükəsliyinin təmin olunmasında mühüm faktordur. Və bu sırada qardaş Türkiyənin enerji tələbatının ödənilməsi, bundan əlavə Türkiyənin dünya enerji bazarında əhəmiyyətinin artırılması üçün Azərbaycanın atdığı adımlar tarixi əhəmiyyət daşıyır və xüsusi bir dəyərə malikdir. Türkiyə Böyük Millət Məclisinin CHP-dən olan millət vəkilinin məhz bu məsələdə irəli sürdüyü əsassız ittihamların cavabı da son illərdə ölkələrimizin və xalqlarımızın keçdiyi tarixi yoldur və bu yolda qazanılan nailiyyətlərə heç bir qüvvə kölgə sala bilməz. Beynəlxalq əhəmiyyətli tədbirlər ərəfəsində bəzi dairələrin siyasi təxribatlara gedərək anti-Azərbaycan mövqeyindən çıxış etməsi bu dairələrin ölkəmizin uğurlarına qısqanc münasibətinin nəticəsidir. Türkiyə Böyük Millət Məclisinin Cumhuriyyət Xalq Partiyasından olan millət vəkili Aykut Erdoğdu'nun Azərbaycanla Türkiyə arasında enerji sahəsindəki əlaqələrlə bağlı irəli sürdüyü tamamilə əsassız ittihamlar da elə bundan qaynaqlanırdı. Onun iki dost qardaş ölkənin bütün istiqamətlərdə, o cümlədən enerji sahəsində konstruktiv əməkdaşlığına kölgə salmaq cəhdinin məqsədi nə idi görəsən? Bir kere bu milletvekilinin yazdıklarında, sosyal medya paylaşımlarında birden fazla sıkıntılı bölüm var. Kendisi iddia olduğunu söylüyor ama o dille yazmıyor. Doğrudan suçlayıcı bir ifade kullanıyor. Ve burada doğru olmayan şeyleri iddia, kendisi de söylüyor zaten. İddia, ben bunları iddia olarak baştan vurguluyorum diyor. Gerekirse mahkemeye verilir. Ben yalancı çıkarım diyor. Məsələ ilə bağlı Azərbaycan Xarici İşlər Nazirliyinin açıqlamasında qeyd olunurdu ki, Türkiyə Azərbaycanla yanaşı Rusiya, İran, Qətər, Nigeriya və digər ölkələrdən təbii qaz təmin etməkdədir. Bu istehsalçılar arasında Azərbaycan tərəfindən təmin edilən təbii qazın qiyməti ən aşağı səviyyədədir. Burada vacib digər bir məqam ondan ibarətdir ki, təbii qaz qiymətlərinin ən pik həddi olduğu və qaz çatışmazlığının artdığı zamanda TANAP layihəsinin mövcudluğu Türkiyə üçün həm iqtisadi, həm də sosial müstəvidə yeni imkanlar yaratmaqla yanaşı, Türkiyənin enerji təhlükəsizliyinin davamlılığını təmin edir. Rəqəmlərə nəzər salsaq görərik ki, 2018-ci ilin iyulundan ötən ilin dekabrına dək Türkiyəyə TANAP'la 13,6 milyard kubmetr təbii qaz nəql olunub. Ötən ilin 11 ayında qardaş ölkəyə nəql olunan 7,7 milyard kubmetr təbii qazın 5,1 milyard kubmetri TANAP'ın payına düşüb. Bundan əlavə, TANAP vasitəsilə Türkiyə sənayesinə xeyli miqdarda investisiya qoyulub. SOKAR Türkiyə qardaş ölkədə ən böyük xarici investisiyaya malik şirkətdir. Dəyəri milyardlarla dollarla ölçülən layihələr sırasında Petkim Neft Kimya Kompleksi və Star Neft Emalı Zavodu xüsusilə diqqət çəkir. Azərbaycan həm əlverişli şərtlərlə Türkiyəyə neft-qaz ixrac edir, həm də bunu dayanıqlı və müstəqil şəkildə Türkiyənin maraqlarını güdməklə həyata keçirir. Bizim Qafqazın həm də Xəzər dənizinin enerji proyektlərinin nə qədər ki, belə deyək də, sahibi Azərbaycandır, Türkiyə bu proseslərdə ən çox udan dövlətdir, həm bu maliyyə cəhətdən bu cürdür, həm də öz tələbatını, daxil tələbatını ödəmək baxımından belədir. Belə olan təqdirdə CHP-dən olan millət vəkilinin Azərbaycan və Türkiyə liderlərinin güya qarışıq və qaranlıq əlaqələri kimi təqdim etdiyi ittihamlar tamamilə əsassızdır və bu həm Türkiyə, həm də Azərbaycanda ikrah doğurur. Çünki bizim prezidentlərin münasibətləri iki dövlətin milli maraqlarına əsaslanan qardaşlığa söykənir. İki dövlətin, bir millətin tarihə geçəcək, hatta gelecekte belki de bayram olarak kutlanacak Şuşa beyannamesinin kabulünün ne denk gelen bir tarihte bunu yapması da Türkiye ile Azerbaycan'ın özellikle Asya dünyasında, Hazar jeopolitiğinde, Güney Kafkasya jeopolitiğinde kurduğu güç birliğine yönelik bir saldırı niyeti taşıdığını göstermekte. Dövlət başçılarının münasibətləri nəticəsində ölkələrimiz arasında strateji tərəfdaşlıq daha da möhkəmlənib və tarixi Şuşa bəyannaməsi ilə müttəfiqlik səviyyəsinə ucalıb. Bütün bunları görməzdən gəlmək, anti-Azərbaycan mövqeyindən çıxış etmək təəssüf ki, CHP-nin nümayəndəsi tərəfindən atılan ilk addım deyil. Lakin bu cəhdlərin heç bir perspektivi yoxdur. Çünki Türkiyə-Azərbaycan münasibətlərinə hər hansı ermənipərəst siyasətçilərin manipulyasiyaları kölgə sala bilməz. Yalçın Tahiroğlu, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, Ankara. İldir həll olunmayan Qarabağ münaqişəsinin necə tənzimlənəcəyi ilə bağlı ötən ilə qədər heç kimin təsəvvürü olmadığı halda problem
44 günlük müharibə nəticəsində həll olundu. Bunu Türkiyə Prezident Administrasiyasının sözcüsü İbrahim Kalın deyib. Heç kimin gözləmədiyi inkişaf oldu. 10 il əvvəl Türkiyə-Azərbaycan 44 gün kimi qısa zamanda bir araya gələcək, Qarabağ işğaldan azad olunacaq desəydi, yəqin hamımız buna şübhə ilə yanaşardıq. Elə bir fürsət və şərait yarandı ki, Qafqazın ən fundamental məsələsi qısa zamanda həll olundu. Türk Hava Yolları İravana uçuşlara başladı. 30 il sonra Türkiyə və Ermənistan arasında normallaşma prosesi gedir, deyə Kalın qeyd edib. Litva hər zaman Azərbaycan ərazi bütövlüyünü dəstəkləyib. Bunu Litvanın Xarici İşlər Naziri Gabrielis Landsbergis Vilniusda Azərbaycan parlamentinin nümayəndə heyəti ilə görüşdə deyib. Görüş zamanı ölkələrimiz arasında uğurlu layihələrdən danışılıb. Azərbaycan və Litvanın dost ölkələr olduğunu qeyd edən Milli Məclisin sədri Sahibə Qafarova Avropa İttifaqı ilə əlaqədar haqqında da məlumat verib və spiker onu da vurğulayıb ki, Azərbaycan təşkilatla əməkdaşlığa böyük əhəmiyyət verir və ölkəmiz Cənub Qaz Dəhlizi vasitəsilə Avropanın etibarlı qaz tədarükçüsünə çevrilib. Vətən müharibəsində Azərbaycanın tarixi qələbəsindən sonra regiondakı yeni reallıqlar barədə danışan sahibə Qafarova bildirib ki, ölkəmiz öz imkanları hesabına işğaldan azad olunmuş ərazilərdə geniş quruculuq bərpa işləri həyata keçirir. Azərbaycan Litva şirkətlərini də ölkəmizdə reallaşan layihələrə sərmayə yatırmağa dəvət edir. Qeyd olunub ki, Zəngəzur dəhlizinin açılması nəinki region, Avropa İttifaqına üzv ölkələr üçün də yeni imkanlar yaradacaq. Taras Şevçenko adına Kiyev Milli Universitetində Azərbaycanlı ziyalı diplomat Yusif Vəzir Çəmənzəminin adını daşıyan auditoriya açılıb. Auditoriyanın qarşısında görkəmli dövlət xadiminin bareliyefi də var. Azərbaycanın Ukraynadakı səfiri Elmir Axundova bildirib ki, xalqlarımız arasında dostluq əlaqələrinin güclənməsində Çəmənzəminin xüsusi əməyi var. Kiyevin nüfuzlu elm ocağında ziyalımızın adını daşıyan bu auditoriya dövlətlərimizin tarixi ənənəyə və gələcək əməkdaşlığımıza verdiyi qiymət. Ukrayna Xarici İşlər Nazirinin müavini Mikola Tachiski və Çəmənzəminin məsnəvəsi Yusif Vəzirov müasir Azərbaycanla diplomatik əlaqələrin 30 ilinə nəzər salıb. Perspektivləri dəyərləndiriblər. Bu arada Yusif Vəzir Çəmənzəminin məşhur Studentlər romanı ilk dəfə Ukrayna dilinə tərcümə olunub. Cümhuriyyət tariximizin görkəmli şəxsiyyətlərindən bəhs olunan romanın təqdimat mərasimi də baş tutub. Bugün Kiyevin nüfuzlu universitetində görkəmli Azərbaycanlı diplomat Çəmənzəminin adına auditoriya var. Yüksək qiymətləndiririk. Bu həm milli tariximizə verdiyimiz dəyərdir, həm də diplomatik əlaqələrimizə. Mövzu ədəbi və mədəni cəhətdən də əlamətdardır. Ümid edirəm ki, auditoriya gənclərimiz üçün faydalı məkana çevriləcək. Prezident İlham Əliyev gənclərlə görüşündə ölkəmizdəki multikultural mühiti də diqqət çəkdi. Əsrlərdir birlikdə mehribanlıq şəraitində yaşadığımız xalqların bizim milli sərvətimiz olduğunu qeyd elədi. Forumda iştirak edən gənclərdən Yahudi əsilli Rolan Yusufovla görüşən əməkdaşımız Toğrul Quluzadə onun təəssüratlarını öyrənib. Çox konfessiyalı, bir çox etnik qrupların birgə yaşadığı bir Unikal bir məkandır Azərbaycan. Bu, böyük sərvətimizdir. Mən bunu yenə də deyirəm, sadəcə xoş söz demək naminə demirəm. Mən daxilən 100% buna əminəm ki, ancaq birlikdə bütün xalqların birgə yaşaması bizi uğura, qələbəyə gətirəcək və gətirib. Gənclər forumunda dövlət başçısına bununla bağlı sual verən 4-cü kurs tələbəsi, Dağ Yahudi İcmasının nümayəndəsi Rolan Yusufov idi. Müsahibimiz forumda iştirak xəbərindən çox həyəcanlandığını, prezidentlə görüşün onda dərin təsirat yaratdığını deyir. Çox xoşbəxtəm, mən canlı prezidentdən ünsiyyətdə oldum və mən özüm ona sualı ünvanladım. Bu mənim üçün həqiqətən çox gurur verici bir hissdir və mən başqa bir millətə mənsub olan bir nümayəndə kimi demək istəyərdim ki, Azərbaycan bir tolerant ölkədir və bizim prezidentimiz bizə tövsiyə verdi, bu bizim üçün çox mühümdür. Rolan Bakıda doğulub böyüyüb. Məktəb illəri ona həm də ona görə əzizdir ki, o Azərbaycanlı dostlarının əhatəsində püxtələşib, mehriban mühitdə boya başa çatıb. Bu baxımdan Rolan Azərbaycanı dünyanın ən unikal məkanı hesab edir. Bunun sadə səbəbləri var. Məsələn, Qubada yerləşən ilk Dağ Yahudi Müzeyi. Bunu Azərbaycandan başqa yerdə rast gəlmək olmaz. Bizim canlı prezidentimiz deyib ki, biz mütləq hər yerdə multikulturalizm sözü
deməliyik, vurğulamalıyıq və bu sözü qorumalıyıq bizim üçün, gənclərimiz üçün və gələcək nəsil üçün. Azərbaycanın Yahudi əsirli vətəndaşları həm 1-ci Qarabağ müharibəsində, həm də 44 günlük vətən müharibəsində torpaqlarımızın azadlığı uğrunda qəhrəmancasına vuruşub. Azərbaycanın milli qəhrəmanı Albert Aqarunovun igidliyi hələ də xalqımızın yaddaşından silinməyib. Onun adına küçədə yerləşdirilib, küçə həm də heykəl və bu mənim üçün həqiqətən çox gurur hissidir. Çünki heç bir dünyada yer yoxdur ki, Yahudi üçün, dağ Yahudi üçün həm heykəl, həm də küçə adlandırılsın. Roland onu da deyir ki, tarix boyu müxtəlif xalqların azad yaşadığı Azərbaycanda rahat və firavan yaşamaqdan xoşbəxtdir. Bu xoşbəxtliyin əsasında qardaşlıq və dostluq əlaqələri dayanır. Toğrul Quluzadə, Həmid Əhmədli, ASTV Xəbər. Və elə bu reportajdan da gördünüz ki, Azərbaycan hər zaman multikulturalizm cəhətdən seçilib və elə nümunə olub. İndi də ölkəmizdə dinindən, millətindən asılı olmayaraq hər kəs dostluq, mehriban qonşuluq, qarşılıqlı hörmət şəraitində yaşayır. Təkcə Qubada 20-dən çox azsaylı xalqların nümayəndələri var və onlar Azərbaycanı vətəni bilir, torpağını sevir. Lazım gəlsə, onun yolunda hətta canından belə keçir. Vətən müharibəsində də məsələ belə oldu. Bütün xalqların nümayəndələri bir yumruq kimi birləşib düşmənə qalib gəldi. Hətta onların rəhbərləri və onların ictimai fəalları müharibədən, 2-ci Qarabağ müharibəsindən əvvəl deyirlər ki, Ermənistanın bir üstünlüyü var ki, burada ancaq ermənilər yaşayır, Azərbaycanda isə müxtəlif xalqlar yaşayır və indi onların indi çirkin təbliğatı ona yönəlmişdir ki, əgər müharibə başlayarsa, burada qatma qarışıq olacaq, xalqlar bir-birinin üzünə duracaq. Amma nə oldu? Bütün yaşayan xalqlar bir adam kimi durdular ayağa, sinələrini qabağa verdilər, düşməni təpi ilə qovdular bizim torpağımızdan. Milliyyətçi ləzgi olan İlkin Abuyev də vətən müharibəsində şücayət göstərən igidlərimizdəndir. Xüsusi təyinatlı dəstənin həmlə qrupunda çavuş kimi vəzifə borcunu ləyaqətlə yerinə yetirib. Füzuli və Şuşa istiqamətlərində aparılan hərbi əməliyyatlarda fəal iştirak edib. Şuşa yaxınlığında ağır yaralanıb. Qələbədə payı olduğuna görə özünü xoşbəxt sayan İlkin Abuyevin şücayəti dövlət tərəfindən də yüksək qiymətləndirilib. Düşmən fikirləşirdi ki, Azərbaycanda çox sayılı xalqlar yaşayır. Yəni döyüşlərdə can yandırmazlar, hətta içəridən təxribat türətməyə çalışırlar. Onlar o fikirlə döyüşə başlayırlar. Ancaq onlar heç fikirləşmirlər ki, bütün xalqlar, ləzgi xalq, yəni Azərbaycanda yaşayan bütün xalqlar vətən üçün, torpaq üçün can yandırır və nə bahasına, can bahasına olsa olsun, bu torpaqlarımızı düşməldən, işğaldan azad edəcək. Axısqa türkləri də hər zaman Azərbaycan xalqının yanında olublar. Qubanın Qaraçay kənd sakini Musa Uruşanov da vətən qarşısında borcunu şərəflə yerinə yetirib, müharibənlik günlərindən könüllü döyüşə gedib. Bu dövlətdə yaşayırıqsa, bu dövlətin bir nümayəndəsiyik. Burada yaşayıramsa, bu torpaqda iş görürəmsə, yəni niyə də gedməməliyəm? Yəni borcumuzdur, yəni canımız, qanımız bu torpağa qurbandır hər zaman. Bu qələbə və bu müharibə Azərbaycanda yaşayan bütün xalqları daha da birləşdirdi. Və bu dəmir yumruq sadəcə güc deyil, bu birlikdir. Və bizdə olan birlik bugün hesab edirəm ki, nümunəvi ola bilər hər bir ölkə üçün. Multikonfesional və çox millətli ölkə üçün. Qubanın qırmızı qəsəbəsi Azərbaycan vətəndaşlarının sülh, əminamanlıq, qardaşlıq şəraitində yaşamalarına ən yaxşı nümunələrdən biridir. Əhalisinin əksəriyyəti yəhudilərdir. Amma burada digər xalqlar da yaşayır, heç bir ayrı seçkilik olmadan. Münasibət qardaş kimi bayramlarda biz bir-birimizə hədiyələrimizi veririk. Azərbaycanlılar, yəhudilər, tatlar, ləzgilər hamısı bir yerdə keçirdi bayramlar. Mənim dostlarım da Azərbaycanlılar, ləzgilər, tatlar, hamısının dostu, biz qardaş kimi, dost kimi. Bir yumruq. Ölkəmizdə əsrlər boyu multikulturalizm modeli formalaşıb. Qırmızı qəsəbə bu modelin nə qədər işləyə olduğunu nümayiş etdirir. Burada hər kəs öz dinini, dilini, adət-ənənəsini saxlayır. Novruz bayramında keçiririk. Öz bayram kimi hesab edirik onu. Peysax bayramı bizdə var. Roşaşona bayramı biz onu keçiririk bizim dostlarımızla.
Bizdə sinagog var və sinagogun işçiləri, həyat yoldaşları başqa millətlərdən də var. Mən fəxr edirəm ki, mən belə bir tolerant ölkədə yaşayıram. Elnur Teymurov, Elçin Qurbanov, Samir Oruç, AzTV Xəbər. Gənclər Azərbaycanın gələcəyidir deyəndə, həm də o nəzərdə tutulur ki, bugün ölkəmizdə keçirilən islahatların təməlində məhz onların ideyaları, baxışları dayanır. Ona görə də gənclərin potensialı həmin islahatların hərəkət verici qüvvəsini təşkil edir. Əməkdaşımız Samir Oruç öz reportajında bu mövzunu araşdırıb. Bugünkü dünyada tanışlıqla, tapşırıqla, Sovet vaxtında belə bir söz var, tapş. O tapşla daxil olduğu üçün. Əvvəllər Sovet dövründə əsas məqsəd diplom almaq idi. Evlənmək üçün, yəni ki, belə yaxşı belə də elçiliyə getmək üçün diplomu var, yoxsa yox? Hə, varsa, onda markası artır. Diplom heç nədir, bilin. Əgər bilik olmasa, savad olmasa, müasir dünyada bu əhəmiyyətsiz bir şeydir. Bilik olmalıdır. Artıq işə götürənlər tapşılı insanlara ehtiyac duymur. Onlara ixtisaslı kadrlar, öz sahələrində mütəxəssislər lazımdır. Peşəkarların təqibi zamanı işə götürənlər yaxşı, güclü kadrların hər bir şıltaqlığına da hazırdır. İndi gənc nəsil də yaxşı bilir ki, artıq köhnə təfəkkürlü insanların dırnaqarası jestlərini gözləmək lazım deyil. Müasir dövr istedadların çoxluğu səbəbi ilə rəqabət dövrüdür və belə bir dövrdə gənclər durmadan özlərlərində işləməli, daim özlərini inkişaf etdirməli, nəzəri biliklərlə yanaşı praktiki biliklərə də yiyələnməli və mövcud praktiki biliklərini inkişaf etdirməlidirlər. Müasir dövr inkişaf tələb etməklə yanaşı həm də bu inkişaf üçün lazım olan imkanlarla təmin edir. Belə ki, günümüzdə rəqəmsal texnologiyaların durmadan təkmilləşməsi, eləcə də internetə çıxışın rahat olması bu imkanlardan da əsas imkanlardandır. Biz gənclərin karyera inkişafına dəstək olmaq məqsədi ilə müxtəlif layihələr, təlimlər, tədbirlər, seminarlar həyata keçiririk və gənclər bu fəaliyyətlərdə təmənnasız olaraq iştirak edə və öz bilik və bacarıqlarını formalaşdıra bilərlər. Bununla yanaşı bizdə müxtəlif təcrübə proqramları da həyata keçirilir ki, gənclər bu təcrübə proqramlarında iştirak edərək 3 ay müddətində konkret sahələrdə öz bilik və bacarıqlarını formalaşdıra və potensial kadr kimi yetişə bilərlər. Gənc nəslin kariyeri imkanları, fərdi və şəxsi inkişafı, cəmiyyət üçün uğurlu kadr olması məqsədilə keçirilən layihələrdən biri də yüksəliş müsabiqəsidir. Dövlət başçısının sərəncamı ilə təsis edilən müsabiqədə qarşı qoyulan məqsədlərdən biri yeni nəsil idarəçilərin müəyyənləşdirilməsidir. Yüksəliş müsabiqəsi vasitəsilə cəmiyyətə, bir növ idarəçilərə və idarəetmə sahəsində çalışan şəxslərə mesaj ötürülür ki, artıq bu cür belə deyə, fəaliyyət göstərən şəxslər, bu yanaşmalara, bu kompetensiyalara cavab verən şəxslər daha uğurlu hesab olunurlar. Və ümumilikdə həm eyni zamanda yüksəliş müsabiqəsinin necə deyim, cəmiyyətə ötürdüyü digər bir mesaj ondan ibarətdir ki, qaliblər, biz qaliblər olaraq hal-hazırda yüksəliş qrupu təsis eləmişik 27 qalibin iştirakı ilə və burada əsas məqsəd məhz ancaq bizim özümüzə faydalı olan işləri həyata keçirmək deyil, eyni zamanda bizim vasitəmizlə cəmiyyət üçün faydalı olan müxtəlif təhsil, sosial, innovasiya və digər istiqamətlərdən müəyyən təşəbbüsləri icra eləməkdir. Gəncliyin uğurları Azərbaycandakı islahatların əsas tərkib hissəsidir. İndi minlərlə gənc beynəlxalq miqyaslı tədbirlərdə ölkəmizi uğurla təmsil edir. İdmançılarımızın qələbələri sayəsində Azərbaycan bayrağı xarici dövlətlərdə yüksəlir. Gənclər mədəniyyətlərarası dialoqun aparılmasında, beynəlxalq əməkdaşlığının inkişafında da fəal rol oynayırlar. Elə bunun nəticəsidir ki, Azərbaycan dünya miqyasında tanınır, mədəniyyətimiz və bugünümüzlə bağlı bütün məlumatlar beynəlxalq ictimaiyyətə çatdırılır. Samir Oruç, Zaur Bayramov, AzTV Xəbər. Davam edirik. Lənkəran rayonunun Jidi kənd məktəbinin ibtidai sinif müəllimi Leyla Qarazadə sosial şəbəkələrdə paylaşdığı maraqlı bir video ilə son günlərin trendinə çevrilib. Yəqin ki, siz də məlumatınız var, izləmişsiniz. Şagirdlərdə məhz özgüvəni artırmaq istəyən pedaqoq bunu telefonla qeydə alıb. Videonun izi ilə bizim əməkdaşımız Pərvanə Nəhmətqızı da Leyla müəllimənin dərs dediyi məktəbdə olub. Nə qəşəksən bugün? Nə gözəlsən bugün, sevinç? Nə qəşəksiniz bugün? Sağ olun, qədəsiniz. Sən bugün necə də gözəlsən, Sevgiyə. Lənkəran şəhər mərkəzindən 45 km məsafədə yerləşən Jidi kənd ümumi orta məktəbinin həyətindəyik. Bizi məktəbə gətirən son günlər sosial şəbəkələrdə uşaqlara qarşı, dərs dediyi şagirdlərinə qarşı xüsusi səmimi davranışları, xoş sözləri ilə və xüsusi dərs keçmə metodları ilə məşhurlaşan Leyla Qarazadədir.
Qəhrəmanımız Leyla Qarazadə 4 ildir bu məktəbdə çalışır. Həvəslə və şagirdlərinə sevgi ilə. Leyla müəllimin məktəbə yaxınlaşması kifayət edir ki, şagirdləri qabağına qaçıb onu əhatə eləsinlər. Mən dəhlizdə və yaxud da çöldə uşaqların gözünə baxdıqda və onları gördükdə onların gözündə onun işığı görürəm və istəyirəm ki, bunu ortaya çıxardım və onları bir yolla da olsa buna cəlb edeyim və onları həvəsləndirim və bunun üçün mən onlara xoş sözlər, sığal çəkirəm, onlarla yeri gəltək dərslərin bitəndən sonra oyunlar oynayırıq çöldə və dərsdən sonraki fəaliyyətləri yerinə yetiririk. Müəllimə bizi daha yaxşı oxumağa həvəsləndirir. Müəllimə çox maraqlı dərs keçir, həm də həm şənləndirir, həm də öyrədir. Leyla Qarazadə Lənkəranın Zövlə kəndindəndir. 2017-ci ildə Lənkəran Dövlət Humanitar Kollecinin İbtidai Sinif Müəllimliyi ixtisasını bitirib. Bir il sonra müəllimlərin işə qəbulu imtihanında iştirak edərək yüksək bal toplayıb. Jidi kənd ümumi orta məktəbinə işləməyə gəlib. Uşaqlara təhsillə yanaşı, sevgi də, qayğı da lazımdır. Bunlar vəhdət şəklində olduqda isə çox gözəl nəticə ortaya çıxır, deyir gənc müəllim. Mən üçün fərqi yoxdur. Öz şagirdim və yaxud da digər sinifin şagirdləri hamısı bizim gələcəyimizdir. Hamısı bizim sağlam gələcək üçün təməlini qoyan insanlardır və mən bilirəm ki, gələcək onların əlindədir. Və mən çalışıram ki, onlara həm bilik, həm sevgi ötürüm. Sevgi şəklində ötürülmüş bilik daha yadda qalır və daha asan yadda qalır. Hansı? Yəni Leyla Qarazadə bir çox psixoloji təlimlərdə iştirak etmiş, beynəlxalq sertifikatlarla təltif edilib. Bununla yanaşı, E-Twinning layihələrindən Avropa Keyfiyyət Nişanı qazanıb. 2021-ci il fərq yaradan gənc müəllim müsabiqəsində iştirak edib və 440 müəllim arasından ilk onluğa düşüb. Jidi məktəbində Leyla kimi gənc, savadlı müəllimlər çoxdur. Ölkəmizin müxtəlif bölgələrindən burada dərs deməyə gələn müəllimlər var. Məktəbimizdə kifayət qədər gənc kadrlar, potensiallı kadrlar işləyir və hər birinin işindən razıyıq. Çalışırsa onlara dəstək olaq, onlar daha çox uzun müddətdə bizdən işləsin, əməkdaşlıq eləsinlər, təhsilin qayğısına qalsınlar. Şagirdlərinə bu cür sevgi və şəfqətlə dərs keçən Leyla müəllim və onun timsalında bütün müqəddəs peşə sahiblərinə uğurlar diləyirik. Ədiqə Mustafayeva, Pərmanə Əhmədqızı, Rövşən Məmmədov, Lalə Məmmədova, ASTV Xəbər. Davam edirik. Hörmətli tamaşaçılar, Prezidentin mətbuat xidmətinin məlumatına diqqətinizə çatdırırıq. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev fevralın 5-də Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğana zəng edib. Dövlətimizin başçısı koronavirus xəstəliyinə yoluxması ilə əlaqədar Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğana və həyat yoldaşı Əminə xanıma öz adından və Mehriban xanımın adından can sağlığı arzulamış və şəfa diləklərini yetirmişdi. Türkiyə Prezidenti göstərilən diqqətə görə dövlətimizin başçısına və Mehriban xanıma öz adından və Əminə xanım adından təşəkkürünü bildirmişdi. Telefon söhbəti zamanı Azərbaycan-Türkiyə qardaşlığının və dostluğunun müxtəlif aspektlərinə dair fikir mübadiləsi aparılmışdı. Yayılmağa başladığı elə ilk gündən koronavirusun mutasiyaya meyilli olduğunu eşitmişdik pandemiya dövründə. Artıq çoxsaylı mutasiyaların da şahidi olduq. Yeni yayılan omikron ştammı isə yoluxma sayında 2, hətta 3 qat artıma səbəb olub. Virusa qarşı effektiv mübarizənin davam etdirildiyi ölkəmizdəki vəziyyət növbəti reportajda. Son bir ayda Azərbaycanda koronavirusa yoluxma sayında əvvəlki aylarla müqayisədə ciddi artım müşahidə edilir. Paralel olaraq hər gün təxminən 15 min diaqnostik test icra olunur. Testlərdə pozitiv nəticələrin payı 13%-dən 36%-ə qədər artıb. Bu isə əhali arasında yoluxanların sayının artması deməkdir. Bir günə 7 min yoluxma. Hazır ki, yayılmış omikron ştammında da qoruyucu vasitələr dəyişməzdir. Xəstəlik simptomları daha yüngül olur. Xəstələnmiş insanların ağırlaşması və reanimasiyaya düşmə ehtimalları çox-çox aşağı olur. Yaş qrupları üzrə yoluxma ehtimalı eyni qalır. Təkrar yoluxma isə omikron ştammı üçün daha yüksəkdir. Omikron ştammı COVID-19-un digər mutasiyalarla müqayisədə daha yoluxdurucu olsa da, xüsusi əlamətləri olmadığı üçün bəzən mövsümü qriplə də oxşarlıq təşkil edir. İyi bilmir, dad bilmir,
Ama griplerde tat bilinir. Ne yiyse yiyirsiniz onun tadı bilinir. Ama gel ki koronavirüs de bilinmir. Ben her yaşa adı gripti. Burası bakmayan da, fikir vermeyen de o üstelir. Çevrilir olur korona. Koronavirüs temperatur, əzəl ağrısı, halsızlıq, quru öskürək və nəfəs darlığı ilə başlayır. Qrip isə burun axması, qıcıqlanma, asqırmaqla müşahidə olunur. Bundan əlavə qrip zamanı gözdə yaşarma, üzdə az şişkinlik kimi hallara da rast gəlinir. Mütəxəssislər yeni omikron ştammının xarici zülalında 32 mutasiya aşkar ediblər. Yəni 32 mutasiya bu virusa xüsusiyyət verib. Buna baxmayaraq mövcud vaksinlər öz effektivliyini qoruyub saxlamaqdadır. Yəni virusla mübarizədə peyvəndləmə ən doğru üsuldur. Əhalinin müraciətində canlanma baş vermişdir və 3-cü doza vaksin üçün müraciətlər günbəgün artmaqdadır. Biz buradan səslənirik ki, vaxtı-vaxtında gəlsinlər, peyvəndlərini alsınlar. Poliklinikalar səhər saat 9-dan axşam saat 6-ya dək vaksinasiyayla məşğuldur və qapıları onların üzərinə açıqdır. 2 ildən çoxdur ki, dünya qlobal miqyasda koronavirus bəlası ilə mübarizə aparır. Qapanmalara gedilir, karantin rejimləri sərtləşdirilir və ya xəstəliyin yayılma dinamikasındakı azalmalarla müxtəlif sahələrin fəaliyyətinə icazə verilir. Bu mənzərə artıq hamımıza tanışdır. Hətta maska taxmaq, dezinfeksiya edici məhlullardan istifadə və məsafə saxlamalı olduğumuzu da əzbərləmişik. Anlamalı olduğumuz tək şey var. Heç bir cərimə, inzibati tənbih bizim sağlam düşünməyimizi təmin edə bilməz. Belə məqamlarda isə düşüncənin sağlam olması yanaşmaya, doğru yanaşma və davranış isə həm də fiziki sağlamlığa təminat verir. Samir Oruç, Zaur Dadaşov, AzTV Xəbər. Azərbaycanda daha 7704 nəfər koronavirusa yoluxub. 4109-u sağalıb, 23 nəfər vəfat edib. Hazırki dövrədə 691180 nəfər koronavirusa yoluxub, 641538-i sağalıb, 8846 nəfər vəfat edib. Aktiv xəstə sayı 40796-dır və son sutkada 20531 ümumilikdə 6248414 test aparılıb. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. COVID-19 əleyhinə aparılan vaksinasiya ilə bağlı son vəziyyət açıqlanıb. Ölkəmizdə daha 36448 nəfər vaksinasiyadan keçib. Birinci mərhələ üzrə peyvənd olanların sayı 3098, ikinci mərhələ üzrə 2025 nəfərdir. Booster doza vaksinlərinin sayına gəldikdə 31325, vurulan peyvəndlərin ümumi sayı 12186279-dur. Tarixi yaşadan təkcə yaddaş yox, həm də bizim maddi mədəniyyət abidələrimizdir və onların qorunması ilk növbədə hamımızın bir vətəndaşlıq borcudur. Gördüklərimiz isə hərdən məyusluq yaradır. Əməkdaşımız Niftullah Məmmədli tarixin izi ilə daha bir tarixi abidəni sizə tanıdacaq. O abidəni ki, onun həyata qaytarmaq elə də çətin deyil. Bilgəh qəsəbəsini gəzərkən insanları dar küçələrin birində uçuq sökük günbəzləri, təmirsiz və baxımsız divarları, eyni zamanda qapısı daşlarla bağlanmış tarixi tikili qarşılayır. Yaşı 100-dən çox olan bu memarlıq nümunəsində ən çox diqqət toplayan məqam isə onun baxımsız qalmasıdır. Paytaxtın Bilgəh qəsəbəsində yerləşən tarixi Seydağa hamamındayıq. Bu tarixi abidə 19-20-ci əsr Azərbaycan memarlığının ən dəyərli tikililərindən biri hesab edilir. Hazırda hamamda ciddi təmir bərpa və restorasiya işlərinə ehtiyacı var. Bilgəh qəsəbəsində yerləşən hamam yerli əhəmiyyətli tarix memarlıq abidəsi kimi dövlət qeydiyyatındadır. Tarixi hamam uzun illər qəsəbə sakinlərinin istifadəsində olub. Dövlət xidməti tərəfindən həmin hamamda təmizlik işlərinin aparılması və yaxınlıqda zibil qutularının yerləşdirilməsi üçün aidiyyatı dövlət orqanlarına müraciət olunacaq. Bilgəh qəsəbəsində yerləşən həmin tarixi hamamın bərpa konservasiya olunaraq istifadə olunması nəzərdən keçirilir. Zibil qutuları demişkən, tarixi hamamın içərisi və ətrafı uzun müddət ərazisi məişət tullantılarının poligonu olub. Yerli icra nümayəndəliyindən bildirildi ki, dəfələrlə ərazidə təmizlik işlərinin aparılmasına baxmayaraq, bəzi sakinlər tarixi tikiliyə hörmətsiz yanaşıb, bu əməlləri törətməkdə davam edirlər. Hətta çəkiliş zamanı da müraciətimizə dərhal reaksiya verildi və işçi qüvvəsi əraziyə cəlb olundu. 70-in buna baba, mənim babam bura çimib. Babam. Sonra yeysi olmuyor, qum gəlib basıb, hamam qalıb, bərbad vəziyyətində. Ondan sonra da gələk kimə nə lazım olub, gəlib söküb daşının kesiyini aparıb. Getirib tükürlə zibilləri, təmirə bağlansa, yap bir şey olar.
Her gezdirsene istifadə etmək olar. 30 yaşım var, necə var, elə də görmüşəm bunu. Bir iki dəfə gəlib təmizləyiblər. İndi yenə yaxın məhəllələrdən getirib zibri tökürlər. Mütəxəssislər deyir ki, Abşeron yarımadasında qum hamamlarından fərqli olaraq müasir üslublu iki günbəzli, iki otaqlı belə tikililər 19-cu, 20-ci əsrdə yaranmağa başlayıb. Həmin tarixi abidələrin restavrasiyası isə Azərbaycan memarlıq və incisənətinin qorunub saxlanılması və inkişaf etdirilməsi baxımından olduqca əhəmiyyətlidir. Soyunma və yuyunma otaqlarına ibarət olan belə tikillər yaranırdı. Suyun qızdırılması üçün xəzinə, həm də suyu saxlamaq üçün onun otağı olmuşdur. Bax, buradan da hamama su daxil olmuşdur. Bu hamamların əksəriyyəti hal-hazırda bərpa olunmamış vəziyyətdədir. Bu da ondan irəli gəlir ki, artıq bu hamamlar fəaliyyət göstərmir. Ona görə də bunlardan istifadə olunması üçün mütləq bunların fəaliyyəti lazımdır. Bu cür tarixi abidələrin qorunmasında təkcə dövlət nəzarəti ilə yanaşı, vətəndaşlar da məsuliyyətli olmalıdır. Axı, tarixi irsə hörmət və ehtiram hamımızın borcudur. Niftulla Məmmədli, Elçin Tağıyev, Kazım Quliyev, ASTV Xəbər. Çinli tələbələr qış olimpiya oyunlarında Azərbaycan idmançılarını dəstəkləyir. Pekin Xaricilər Universitetində Azərbaycan dili ixtisası üzrə təhsil alan tələbələr Pekin 2022 qış olimpiya oyunlarında iştirak edən Azərbaycan idmançılarına dəstək məqsədilə bir video çərx hazırlayıblar. 2022-ci il Pekin qış olimpiya oyunları artıq başlamışdır. Olimpiya tarixində həm qış, həm də yay olimpiya oyunlarına ev sahibliyi edəcək Pekin dünyanın dörd bir yanından idmançıları qəbul etməkdən şərəf duyur. Bu atletlər arasında Azərbaycan idmançıları da var. Pekin qış olimpiya oyunlarının içindədir. Video çarxda iki xalq arasında tarixi İpək yolu vaxtında yaranmış dostluğun zamanın sınağından uğurla çıxdığı, bu il ölkələrimiz arasında diplomatik münasibətlərin qurulmasının 30-cu il dönümünün qeyd olunacağı vurulanıb. Tələbələr 24-cü qış olimpiya oyunlarında Azərbaycan idmançılarına uğurlar arzulayıb, onların Pekindən vətənə gözəl nəticələrlə dönmələrini diləyiblər. Pekində xoş vaxt təcrübələr, gözəl nəticələrlə vətənə dönmələr. Çinli tələbələrin Azərbaycan dilinə marağı təsadüfi deyil. Belə ki, ölkənin ən nüfuzlu təhsil ocaqlarından biri olan Pekin Xarici Dillər Universitetində 2018-2019-cu tədris ilindən etibarən Azərbaycan dili ixtisası üzrə kadrların hazırlanmasına başlanılıb. Bütün Asiya məkanında Azərbaycan dili ixtisası üzrə tələbə qəbulu və Azərbaycan dili kafedrası da məhz ilk dəfə Çində təşkil olunub. Biz 2018-ci ildə Çin Ümum Respublika qəbul imtihanı vasitəsilə ilk tələbələrimizi qəbul etmişik. Bu il artıq onlar 4-cü kursdadırlar və yaxın aylarda onlar məzun olacaqlar. Və eyni zamanda Ümum Respublika qəbul imtihanı vasitəsilə biz yeni tələbələri qəbul edəcəyik və sentyabr ayında yeni tədris ilində onları qarşılayacaq. Qeyd edim ki, Pekin Xarici Dillər Universiteti Azərbaycan Dilli Kafedrası təkcə Azərbaycan dilinin tədrisi ilə öz fəaliyyətini məhdudlaşdırmır. Biz eyni zamanda Azərbaycan dilinin və mədəniyyətinin tədqiqi ilə bağlı da zəngin fəaliyyət göstəririk. Azərbaycan tərəfinin təşəbbüsü və dəstəyi ilə burada ötən illər ərzində dəfələrlə ölkəmizlə bağlı tədbirlər keçirilib. Azərbaycan həqiqətlərini, dilimizin və mədəniyyətimizin təbliğini elmi yolla reallaşdıran layihələr icra olunub. Belə ki, Nəsimi ili çərçivəsində 2019-cu ildə Universitetdə Heydər Əliyev Fondunun dəstəyi ilə Azərbaycan dili və ədəbiyyatı sərgisi də keçirilib. Nizami Gəncəvi ilində isə Azərbaycan dili kafedrasının həyata keçirdiyi Nizami İrsi adlı elmi ədəbi layihə çərçivəsində Azərbaycanın dahi şairi və mütəfəkkiri Nizami Gəncəvinin 880 illik yubileyinə həsr olunan elmi jurnal çap olunub. Jurnala Azərbaycan dili ixtisası üzrə təhsil alan Çinli tələbələrin 11 işi daxil edilib. Afaq Cəfərova, Azərbaycan Televiziyasının Şərqi Asiya Bürosu, Pekin, Çin. Sonda hava haqqında məlumata nəzər yetirək. Sinoptiklər xəbərdarlıq eləyir. Sabah hava şəraiti ilə əlaqədar ölkə ərazisində bəzi magistral yollar buz bağlayacaq. Dumanla əlaqədar olaraq görünüş məsafəsi 500-800 metrədək məhdudlaşacaq. Bakı və Abşeron yarımadasının bəzi yerlərində yağışın sulu qara keçəcəyi gözlənilir. Fevralın 6-sında Azərbaycan rayonlarında əsasən yağmursuz, lakin gecə və səhər bəzi yerlərdə yağıntılı olacaq, qar yağacağı gözlənilir.
qərb küləyi əsəcəkdir və havanın temperaturu gündüz 7-10 dərəcə isti, dağlarda isə 0-5 dərəcə şaxta olacaqdır. Bakıda və Abşeron yarımadasında fevralın 5-dən 6-sına keçən gecə yağışın sulu qara keçəcəyi, səhər kəsiləcəyi, gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal qərb küləyi gündüz cənub qərb küləyi ilə əvəz olunacaq və havanın temperaturu gündüz 6-9 dərəcə isti olacaqdır. Belə havanın necə olacağını asılı olmayaraq, əsas odur gününüz, əhvalınız xoş keçsin. Görüşmə ümidi ilə sağ olun, sağlıqla qalın.